Kəndin su layihəsi də kəndin investisiyası. Oğuz rayonunda Kərimli kəndində təmir olunan uşaq bağçasının da açılışı olub. Rəmzi qırmızı lent kəsildikdən sonra istismara verilən layihəyə birgə baxış keçirilib. Bildirilib ki, kəndin uşaq bağçasının yerləşdiyi bina uzun zamandır təmir olunmadığından yararsız vəziyyətə düşüb. 17 otaq, 2 dəhlizdən ibarət mövcud bina tam təmir olunub. Binanın dam örtüyü, qapı və pəncərələri, döşəməsi və tavanı yenisi ilə əvəz olunub. Elektrik sistemi yenidən qurulub. Binanın içərisində və həyətdə 2 gözlü 2 ədəd sanitar qovşağı inşa edilib. Təmirdən sonra bağça 55 körpəni rahatlıqla qəbul edə biləcək. Hal-hazırda isə bağçada uşaqların davamiyyətində artım müşahidə olunur. Belə ki, bu məktəbə qədər təhsil müəssisəsində təhsilin keyfiyyəti yüksəlib. Bu bağçanın təmiri ilə bağlı Kərimli icması 5 ay bundan əvvəl kənd investisiya layihəsinə müraciət eləmişdi. Artıq bu layihə başa çatıb. Biz indiyə qədər Oğuz rayonunda 32-yə qədər icma layihəsi tamamlayıb başa çatdırmışıq. Bundan sonra da Oğuz rayonundakı icmalar kənd investisiya layihəsinə müraciət etməkdə davam edirlər.